Ramil Usubov Şərəf Ordeni, Elbay Qasımzadə və Məcid Çaybasarski isə 2-ci dərəcəli Əmək Ordeni ilə təltif ediliblər. Müvafiq sərəncamları Prezident İlham Əliyev imzalayıb. Bakı, Şamaxı, Yevlax, Potu, Ulaşlı, Şıxlı, Üngütlü, Çərəkə, Çərəcə, Şıxlar, Xəlitli, Yenar, Hacıağabəyli avtomobil yolunun əsaslı təmirinə 1,4 milyon manat, 2024-cü ildə növbəti yüksəliş müsabiqəsinin keçirilməsi üçün isə 1 milyon manat ayrılıb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı bəzi məsələlər haqqında da sərəncam imzalanıb.